Her vaktiniz değil, aziz nefretimizin izleyicilerimiz, güzel Şahin hanımlarımız. Bugün sizi İnşaatçılar Filialından salamlıyorum. Size güzel bir ders hazırlamışam ki, hansı ki burada 50'den 56'ya kimi, 56'dan 58 ölçüye kimi güzel kapitelik derslerimiz var. Təqdimata başlayalım. Böyle güzel bir dersimiz. Demek 50'den 56'ya kimi ölçüleri mövcuddur. Şifon materialdan güzel bir girişlerim var. Hatta fırında kaşınlarımızı verir. Kıymeti 215 manat. Son bir ədəd kalmış güzel dəstimiz. Hansı ki şifon üzerine məxmər işləməsi olan belə gözəl dəstimiz son. 44 ölçü vardır. Belə gülməklər parçadan gözəl dəstimiz. İki rəng kombinində şifon üzərinə məxmər işləməsi olan bu gözəl dəstimiz də çox sevilir. 42-dən 48 ölçü ölçüləri bu dəstimiz bizim. Qiyməti 180 bunları belə manjetdə 58-60 ölçüyə qədər ölçülərimiz mövcuddur. Qiyməti də 244 manat. Yenə məxmər adlandırılan bu məxmər şifon ambiyansında olan bu pastel. Əyində duruşuna çok güzeldi. Hatta sen tanıştığınızı da görebilirsiniz. Qiyməti 200 liradır. Şifon materialda dəstəyimiz. Yəni eyni yüqqəsi qafdır. Qabaq hissəsində güzel işləməsində. Qiyməti 183 manatdır. 50-dən 56. Son bir ədəd qalmış. Gözəl dəstəmiz. Bu məxmər üstünə bisir işləməsi olan dəstəmiz də çox sevilən dəstəmiz. Son bir ədəd 52 ölçümüz qalır. Qiyməti də 172 manatdır. Dəstəmiz eyni bir məxmər. Qabaq hissələrində xırda detayları var ki, hansı ki olar qaşınanlarınızı edir. 216 224 manatdır. 44'dan 56 ölçüye kimi mövcuddur. Belə iki rəngdə olan dəstəmizi də sizə təqdim edərək. Əliyə hətta 52-yə qədər ölçülərimiz mövcuddur. Şifon üzərində işləmələr olur gözəl dəstəmizdə. Əliyə qədər. Qiyməti 168 manatdır. Çox gözəl modeldir. 44-dən 50-yə qədər ölçülərimiz. Altı, 58'e kadar ölçüler var. Dəstimizin. Qiyməti 152 manatdır. Yenə gül məxmər materialda gözəl bir işləməli modelimiz. 44'dən 53'e ölçülər mövcuddur. 209 manatdır. Və sonucu modelimizi təqdim edəcəm. Belə bir gözəl ölçüləri yenidən gələn dəstəmizdir. Modeli. Baxın, üzərində düz model. Yoğurdur, belə bir işləməsi olan, onu işləməli bu qədər də davam edir. Qiymətidir. 44-dən 50-yə kimi bütün ölçüləri mövcuddur. Əziz nərgiz bütün gözəl xanımları ölçüsündən və ölçəsindən asılı olmayaraq hər birinizin nərgiz gözünə göstərir. Gəlin.